Selam kanalıma ve yeni videomuza hoş geldiniz. İnşallah beğendiğiniz videolarımdan olar. Alışveriş etmişti yoldaşım biraz. Onları burada yerleştiririm. Ayrı ayrı marketlerden alışveriş edilir. Bu bir hissəsidir. Kalan hissəsi isə buradadır. Bunları alıp getirəndə artık hava qaralmışdı. Axşamıydı. Mən də gördüyünüz kimi hazırlaşmışam. Alışveriş yerleştirəndən sonra kirvelerimiz ilə gidəcəyik. Balaca bir körpələri dünyaya gəlib, onu görmək üçün gedəcək onlara. Bunlar da körpə üçün aldığım belə dəst geyimlərdir. Vlogumun bir hissəsi burada bitmiş olur artıq. Qalan hissəsini isə başqa gün davam etdirmişəm. Thank you.
Buzluğa koymak için böyle dolma büktüm biraz. Bunu test edirəm. Yani bükürəm, atıram buzluğa. Lazım olanda istifadə edirəm. En çok da xəstələnəndə, nə bilim, bir də görürsünüz, insanlıqda halımız pis olur. Narahat oluruq. Həmin vaxtlarda tez çıxarıram. Hazır, yəni yeməkdir də qoyuram. Sadəcə bişir. Rahat olur mənə çox. Bu vlogumun da sonuna doğru geldik. İzlediğiniz için teşekkür ederim. Sağ olun, sağlıklı kalın. Allah'a emanet olun.